Azərbaycan əskəri hədəfə yaxınlaşır, Müdafiə Nazirliyinin rəsmisi bildirib. Ali Baş Komandanın əmri ilə Azərbaycan əskəri düşmənin 30 il müddətinə işğal edilmiş ərazilərdə tikdiyi istehkam maniyələrini yayır. Qurduğu pusquları dağıdır və hədəfə yaxınlaşır. Bunu Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Əks hücum əməliyyatlarında ordumuzun qarşısında duran əsas tapşırıq çətin relyef və iqlim şəraitində mütəşəkkil qaydada irəliləməkdir. Stat. Hazırda Azərbaycan ordusunun qarşısında təkcə Ermənistanın silahlı qüvvələrinin bölmələri deyil, eyni zamanda xaricidən cəlb edilmiş muslu və xarici terrorçu döyüşçülər var. Əldə edilən kəşfiyyat məlumatlarına görə bu döyüşçülər müxtəlif ölkə vətəndaşları olan erməni əsilli muslulardır. Ermənistan siyasi hərbi rəhbərliyi hiləgərcəsinə onları Qarabağa, faktiki olaraq ölümə verməklə bu əcnəblərin Azərbaycan tərəfindən döyüşlərə cəlb edilməsinə dair iftiralar atır. Onların meyitlərinə də sahib çıxmır deyə Müdafiə Nazirliyinin sözçüsü əlavə edib.